Rusiya sülhməramlılarının Qarabağ ərazisini tərk etməsinin ardınca Ağdamda yaradılan Türkiyə-Rusiya birgə monitorinq mərkəzi öz fəaliyyətini dayandırır. Türkiyə Milli Müdafiə Nazirliyinin məlumatına əsasən mərkəzin fəaliyyətinin dayandırılması istiqamətində Azərbaycan və Rusiya ilə koordinasiyalı qaydada iş aparılır. Digər tərəfdən Türkiyə Cümhuriyyəti və Rusiya Federasiyası arasında imzalanan memorandum əsasında Qarabağ bölgəsində atəşkəsə nəzarət və anlaşma şərtlərinin pozulmasının qarşısının alınması məqsədi ilə 2021-ci il yanvarın 30-da Ağdamda açılan Türkiyə-Rusiya birgə monitorinq mərkəzinin fəaliyyətinin dayandırılmasına yönəlik Azərbaycan və Rusiya ilə koordinasiyalı qaydada iş aparılır. Müzakirə mövzumuz da elə budur. Studiyamızın qonağı millət vəkili Arzu Nağıyevdir. Arzu müəllim, salam, xoş gəlmişsiniz. Təşəkkür edirəm dəvətinizə görə. Çox sağ olun. Arzu müəllim, Türkiyə-Rusiya monitorinq mərkəzi ki, Ağdamda fəaliyyət göstərirdi 2021-ci ildən bu yana bağlanır və ümumiyyətlə, istərdim həm bu monitorinq mərkəzinin fəaliyyətinə toxunaq və mövcud olduğu bu illər ərzindəki fəaliyyət istiqamətlərinə və qapanandan sonra ümumiyyətlə, regionda vəziyyətin necə olmasına. Buyurun. Ümumiyyətlə, siz də qeyd etdiyiniz kimi, məhz sülhməramlı qüvvələr, Rusiya sülhməramlı qüvvələri Azərbaycan ərazisini, Qarabağ ərazisini tərk etdikdən sonra ikinci məsələ Rusiya-Türkiyə monitorinq mərkəzinin bağlanması idi. Aprel ayının 18-də bununla bağlı müvafiq açıqlama verildi ki, o öz fəaliyyətini dayandırıb. Bugün artıq onların çıxması ilə bağlı, yəni o kontingentin Azərbaycan ərazisindən çıxması ilə bağlı müvafiq addımlar atılır. Ümumiyyətlə, bu monitorinq mərkəzi niyə yaranmışdı? Monitorinq mərkəzi 2020-ci il noyabr 10-da olan sazişdən sonra, dərhal bir gün sonra, noyabrın 11-də belə bir razılaşma əldə olunmuşdu Azərbaycan və Ermənistan arasında və bunların əsas işi ərazidə olan sülhməramlı qüvvələrə və digər hərbi birləşmələrə onların monitoringi, onların hərəkəti, dislokasiyası, yer dəyişməsi ilə bağlı bütün bu monitoringlərin aparılması və öz dövlətlərinə, həm Türkiyə, həm Rusiya dövlətlərinə bu məlumatların ötürülməsi idi. Burada da əsas məqam ondan ibarətdir ki, siz də qeyd etdiniz, artıq yanvar ayının 20-sindən başlayaraq o öz fəaliyyətinə başladı. Onun açılışında məhz Azərbaycan Müdafiə Naziri, Türkiyə Müdafiə Nazirinin müavini və ərazidə olan yüksək çinli Rusiya generalları iştirak etdi. O təxminən 3 hektardan çox ərazidə yerləşir. Əvvəlcə Ruslar istəyirdi ki, bu Bərdə ərazisində yerləşsin, lakin Azərbaycanın təkidi ilə Ağdamın Mərzili kəndi yaxınlığında belə bir monitorinq mərkəzi, belə bir şəhərcik inşa edildi. Həmin şəhərcikdə 65, demək olar ki, otaqdan ibarət, yerdən ibarət. Hər iki tərəfdən, Türkiyə tərəfdən 60 nəfər, Rusiya tərəfdən 60 nəfər mütəxəssis və ərazi tam nəzarətdə saxlamaq üçün əsasən pilotsuz uçan aparatlardan istifadə etmək nəzərdə tutuldu. Bir mənalı şəkildə tam əhatə olunan bir qərar qəbul olundu. Və niyə Rusiya-Türkiyə? Yəni, məlum məsələdir ki, ərazidə Rusiya kontingenti vardı. Türkiyənin də olması bu və digər şəkildə, mən belə düşünürəm ki, Ali Başkomandan İlham Əliyevin də uzaq görən bir siyasəti vardı ki, NATO-nun üzvü olan Türkiyə, eyni zamanda mənəvi dəstək olan Türkiyə, yəni bir tərəfli məlumat verməyəcəkdir. Ona görə də Qərb heç vaxt irad tuta bilməzdi ki, niyə Türkiyə oradadır, NATO-nun üzvüdür, NATO-nun qoşunlarıdır. Hətta Türkiyə tərəfi bu qanunləşdirmək məqsədi ilə Türkiyə Böyük Millət Məclisində bunun ratifikasiyasını etdi və qanunləşdirdi ki, rəsmi olaraq Azərbaycan ərazisində Türkiyənin hərbi kontingenti var. Yəni, bu rəsmiləşdi. Ona görə də məhz o monitorinq mərkəzi yarandı. Monitorinq mərkəzi də doğrudan da öz üzərinə düşən funksiyanın, yəni funksiya da ondan ibarət ki, heç bir silah sursat işlətmədən sadəcə olaraq ərazini tam nəzarətdə saxlamaq, istər digər dislokasiya yerini dəyişən, hətta deyərdim ki, bir sıra o qoşun hissələri, yəni kiminsə vasitəsilə əraziyə daşınan silahların da məhz peyk vasitəsilə şəkilinin çəkilməsi,
pilotsuz uçan aparatlarla onları nəzarətdə saxlamağın da biz şahid olduq. Bir mənalı şəkildə o öz funksiyasını yerinə yetirə bilirdi. Arzu müəllim, indi bizim fotonda da əksini tapıb, düzdür, tam olaraq ərazi görsənməsə də, mən özüm də səfərlər çərçivəsində olmuşam bu monitoring mərkəzində və kifayət qədər Rusiya sürməramlıları ilə Türkiyə hərbi birləşmələrinin o kontingenti arasında sıx əlaqə var idi. Hətta orada bir növ söhbətlər zamanı da həm Türkiyə tərəfinin tərcüməçisi rus dilini, türk dilini bilirdi, həm Rusiya tərəfinin türk dilini, rus dilini bilirdi. Yəni kifayət qədər sıx əməkdaşlıq çərçivəsində onlar çalışırdılar. Və bir növ xatırlayırsınızsa, bu monitoring mərkəzi açılmamışdan əvvəl Qərb mediasında bəzi məlumatlar gedirdi ki, niyə Türkiyə, bu elə Avropadan olsun və yaxud da Almanya olsun, Fransa olsun deyə Ermənistan mediası da bunu dəstəkləyirdi öz növbəsində. Lakin biz deyə bilərikmi ki, Türkiyə tərəfi bizim qardaş ölkəmiz, mənəvi hər zaman yanımızda olan bir ölkə və digər tərəfdən də Rusiya ki, hər zaman Cənubi Qafqazda regiona bələd bir orduya sahib imperiyadır. Bu iki ölkənin koordinasiyalı çalışması əslində həmin ərazilərdə sülhə xidmət edən bir proses idi. Bilirsiniz, Qərb nə qədər o məsələlərdə desə, məlum məsələdir ki, son hadisələrdə də özlərinin vizual kəşfiyyatçılarını sərhəddə yığmaqla onlar hansı məramı məqsədi güdməklərini göstərdilər. Bir daha qeyd edirəm, orada yüksək peşəkar zabitlərdən, eyni zamanda texniki işçilərdən ibarət kontingent yığılmışdı. Burada hansısa döyüşdən bir-birinə qarşı atılacaq silahdan söhbət getmirdi. Bunlar bir mənalı şəkildə texniki vasitələrdən istifadə edərək əraziyə nəzarət edirdilər. Burada Türkiyənin məqsədi, məramı nə də silah əlinə götürüb erməni terrorçularına qarşı vuruşmaq deyildi. Eyni zamanda Rusiyanınki də məlum məsələ idi ki, onlar yaranan vaxt həqiqətən də ərazidə terrorçular da vardı, eyni zamanda müxtəlif ölkələrdən gətirilmiş muzlular da var idi, Rusiya sülhməramlı qüvvələri var idi. Bunların hamısı, həm də separatçılar hələ ərazidə özlərinin separatçı qurumunu saxlamaqdaydılar. Yəni, Ermənistanın da orada qoşunu var idi. Yəni, bu proseslərdə Qərbi eşitmək gibi, yəni biz Qərbi də gördük, ATƏT-in Minsk qrup təmsilçiliyində təmsil olunan dövlətləri də gördük, onların məramı məqsədi nədən ibarət olduğunu gördük. Qeyd edildiyi kimi, mənəvi cəhətdən Azərbaycan yanında olan daimi o Türkiyə və digər bizim dost dövlətlər, təbii ki, burada da maraqlı idi ki, bir mənalı şəkildə ərazidə sülh bərqərar olsun. Sülhün bərqərar olması da ondan ibarət ki, terror təşkilatları ərazini tərk etsin. Yəni, Qərb nə qədər istinad etsə də bir daha deyirəm, Türkiyə NATO-nun ən döyüşkən ordusudur və orada hansısa ordunun hərəkətlərindən söhbət getmirdi. O, texniki cəhətdən, nəzarətdən söhbət gedirdi. Həm də müasir dünyada yaşayırıq. Yəni, orada baş verən hadisələri elə Qərbin özü də Amerika Birləşmiş Ştatlarda, digərlərdə peyk vasitəsilə onlar nəzarət edə bilirdi və bilirdi nə baş verir. Sadəcə olaraq, gəlib məhz ərazidə olmaq, hansısa bir nüfus sahibinə çevrilmək, bu digər məsələdir. Biz iki dövlət öz arasında razılaşmışdı ki, burada Rusiya olsun, bir də Türkiyə olsun. Qalanları, hansısa istəkləri, arzuları bu onların öz işi idi. Arzu müəllim, artıq biz Türkiyə-Rusiya monitoring mərkəzinin fəaliyyətinin dayanması ilə bağlı məlumatlar artıq mediada gedir və bugün də həmin proses reallaşacaq. Lakin Cənubi Qafqazda yeni reallıqlar var və bu reallıqlar Azərbaycan yaradıb. Ümumiyyətlə, işğaldan azad etdiyi ərazilərlə və daha sonra həyata keçirdiyi proseslərlə. Lakin monitoring mərkəzi qapanandan sonra əslində o monitoring mərkəzinə artıq regionda ehtiyac yoxdur bu öz növbəsində. Regionda və ələxsus qonşu ölkələrlə münasibətlərdə indi burada təbii ki, Gürcüstanı nəzərdə tutmuram. Gürcüstanın daxilində bəzi proseslər gedir. Ora Rusiyanın Qərbi müdaxiləsi kimi adlandırılır. Ermənistan və konkret olaraq Azərbaycan. Bizim aramızdakı münasibətlərin bundan sonraki düzgün alqoritmi necə olacaq? Ümumiyyətlə, yenə də biz o monitoring mərkəzindən başlasaq yaxşı olardı. Monitoring mərkəzi öz funksiyasını başa çatdırdı. Çünki əsas məqamlardan biri sülh məramlı qüvvələr ərazini tərk etdi. Orada Rusiya kontingenti yoxdur. Biz tam öz suverenliyimizi bərpa etmişik və öz silahlı qüvvələrimiz həm texniki vasitəsilə, digər hərbi ləvazimatlarla tam şəkildə əraziyə nəzarət edir. Ona görə də monitoring mərkəzinin bugün orada olmasına elə bir ehtiyac
qalmadı. Ona görə də onlar ərazini tərk edir. Digər məsələ Ermənistanla Azərbaycan arasında baş verən bu müsbət tendensiyadan danışsaq, bugün Azərbaycan və Ermənistan arasında sülh müqaviləsinin imzalanması istiqamətində atıla biləcək əsas addım delimitasiya, demarkasiya məsələsi idi. Artıq çox sevindirici hal kimi qeyd etmək lazımdır ki, məhz 20-dən çox sərhəd dirəkləri vurulub, 4 kənd hər hansı bir şərt qoyulmadan Azərbaycana qaytarılıb və oradan vaxtilə SSR-nin keçdiyi sərhəd bölgə, sərhəd xətti oradan keçir. Bu bir müsbət haldır. Təbii ki, buna Ermənistanda bir sıra qüvvələr çalışır ki, ekstremist qüvvələr buna mane olsun. Bunların da arxasında duran müəyyən dövlətlər var, müəyyən havadarlar var ki, nəyin bahasına olur olsun, sülh bərqərar olmasın. Adını da qoyurlar ki, Ermənistan öz torpaqlarını Azərbaycana verdi. Burada hansısa torpaqdan söhbət gedə bilmir. Paralel olaraq istər Amerika Birləşmiş Ştatları, istər Qərbin bəzi bəyanatları da ortadadır ki, güya bir məsələni də qeyd etmək istəyirəm. Bu delimitasiya, demarkasiya məsələlərində müsbət tendensiyanı hamı alqışladı iki dövlətdən başqa. Nə Yunanistan, nə Fransa öz mövqeyini bildirmədi. Bu da onların öz siyasətidir, məkirli siyasətindən xəbər verir. Buna görə də bugün nəyin bahasına olur olsun o delimitasiya, demarkasiya prosesləri həm regionda müsbət bir hal kimi dəyərləndirilir. Siz Gürcüstana dediniz ki, orada da problemlər özləri həll edəcək, onların daxili işidir. Çünki mən Azərbaycan-Gürcüstan dostluq qrupunun rəhbərliyim parlamentdə və bilirəm ki, o proseslər nədir, necə olur və o da sakitləşəcək. Ümumiyyətlə, regionda sülhün bərqərar olması çox mühüm məsələdir və bunun da qabaqda gedən avanqardı məhz Azərbaycandır. Növbəti məsələ Zəngəzur dəhlizinin açılması prosesi ola bilər. Buna da mane ola biləcək bir sıra amillər vardır. Burada tək Ermənistanın qərarı deyil. Azərbaycan Cənab İlham Əliyev son çıxışlarında da qeyd etdi ki, bu Naxçıvanla Azərbaycanın ərazisinin yenidən birləşdirilən o xəttdir, o yoldur, bunda açılacaq və bütün dünya da bilir ki, həm proseslər baş verəndə dünyadakı, məsələn, Husilərin Qırmızı dənizə atdıqları o raketlərdən əsas yollardan biri məhz Azərbaycan ərazisindən keçərək Zəngəzur dəhlizi vasitəsilə daşınmalar olacaqdır. Buna görə də Ermənistan da bunu başa düşür, bütün dünya da başa düşür ki, sülh olmasa hər hansı bir sərmayədən, sakitçilikdən söhbət gedə bilməz. Ona görə də sülh müqaviləsinin imzalanması istiqamətində yenə də qeyd etmək istəyirəm ki, Ali Baş Komandanın çıxışından da COP29 ərəfəsində bu gözlənilə biləndir. Ona qədər bizim işlərimiz də çoxdur. Baxmayaraq ki, bizə qarşı hansısa dövlətlər soyuq müharibə aparmağa çalışır, soyuq münasibət bəsləyir. Bunun tam həllinə nail olacaq. Ümumiyyətlə, regionda Rusiya ilə olan münasibət, Gürcüstanla olan münasibət, İranla son münasibətlərimiz, Türkiyə ilə münasibətlərimiz, Ermənistan da bura daxil olmaqla düşünürəm ki, son vaxtlar müsbət istiqamətdə addımlar var. Biz regiondan danışdıq və ələxsus dünyada gedən proseslərə diqqət çəkmək istəyirəm. Demək olar ki, ətraf qonşu ölkələrimizdə bəzi cərəyan eləyən proseslər var. Ermənistanın daxilində üsyanlar var, etirazlar var. Gürcüstanda qeyd etdiyimiz kimi hansısa qanun layihəsi ilə bağlı bəzi həm etirazlar, həm müzakirə mövzuları var. Qərbdə bəzi dairələr var ki, orada da həm daxildə, həm xarici siyasətdə problemlər var. Rusiya-Ukrayna müharibəsi, yaxın şərqdə gedən müharibə, Amerika Birləşmiş Ştatlarının öz siyasəti və s. Biz deyə bilərikmi ki, Azərbaycan bu son dünyada cərəyan eləyən hadisələr fonunda ən sabit, sakit və prosesləri sülhlə belə deyək, tənzimləməyə çalışan ülkədir. Elə fikir verirsinizsə, Prezident İlham Əliyev də Adana Universitetində çıxışı zamanı Rusiya-Ukrayna müharibəsi fonunda bəzi məsələlərə toxundu və dedi ki, biz görürük ki, Azərbaycan xarici siyasətində bir ölkə ilə həm dost olmaq, həm strateji tərəfdaş olmaq, həm də müharibə aparmamaq olar. Biz dünyaya bir nümunə kimi təqdim oluna bilərikmi? Təbii ki, ümumiyyətlə, həm biraz irəliyə də geçsək, 44 gün müharibədə apardığımız müharibə də bir elitar bir müharibə kimi bütün dünyada yadda qaldı ki, biz hərbi bildiyimiz kimi eyni zamanda sülhün bərqərar olmasını və işğaldan azad olmuş ərazilərdə tam şəkildə bərpa işlərində aparılmasını bacarırıq. Ən yüksək səviyyədə. Sülhün də qorunmasında
Yəni Azərbaycan dəfələrlə bəyanat verir ki, bizim kiminsə ərazisində gözümüz yoxdur. Lakin özümüzün də bir qarış torpağımızı kiməsə verəsi deyilik. Bu faktdır. Bugün Azərbaycanın sülh istiqamətində atdığı addımlar bəli dünyaya bir görkdür, dünyaya bir misal gətirmək olar, etalondur. Çünki Azərbaycanın ərazisinin də kiçik olmasına baxmayaraq elə bir geosiyasi həm də coğrafi mövqeyi var ki, mütləq şəkildə əhatə olunmuş dövlətlərlə hər tərəfli danışıqlar aparmağı iqtidarındadır. Və bugün Azərbaycanın həm siyasi, həm iqtisadi, həm hərbi gücü buna imkan verir ki, bir sülh tərəfdaşı kimi dünyaya tanınsın. Bunu istər Birləşmiş Millətlər Təşkilatı səviyyəsində də tanıyırlar, dünyada da tanıyırlar, qərb də bunu başa düşür. Sadəcə olaraq Azərbaycanın apardığı müstəqil daxili və xarici siyasət çoxlarına xoş gəlmir. Lakin bizim bu, cənab prezident başda olmaqla apardığımız daxili, siyasi, eyni zamanda xarici bizim siyasət dönməzdir, müstəqildir və bu istiqamətdə də adımlar atılacaqdır. Azməm, sözünüzə qüvvət, eyni zamanda 44 günlük vətən müharibəsi dünyada bir müharibə, düzdür, müharibə dünyada qəbul olunan və arzu olunmaz bir faktordur, amma eyni zamanda biz heç kimin uşaqlarını, heç kimin mülki əhalisini də hədəf almadıq ki, bugün amma dünyada o proseslər gedir. Siz, mən sizinlə razıyam, o etik cəhətdən onu qeyd etmək istəyirdim ki, ən etikalı, ən tərbiyəli, ən yüksək səviyyədə mənəviyyətli müharibəni məhz Azərbaycan apardı. Heç bir uşaq bağçasını vurmadı, heç bir məktəbi vurmadı. Bayaq Ukrayna, Rusiyanı dediniz, digər dövlətlər dediniz, Qəzzədə baş verən hadisələr hamısı görünür ki, doğrudan da etik müharibəni aparmaq özü böyük işdir. Təşəkkür edirəm Arzu müəllim. Çox sağ olun studiyamızın qonağı olduğunuz üçün. Qeyd edim ki, studiyamızın qonağı millət vəkili Arzu Nağıyev idi və biz onunla birlikdə Türkiyə-Rusiya monitorinq mərkəzinin Ağdamda fəaliyyətinin dayandırılması, eyni zamanda bu monitorinq mərkəzinin fəaliyyəti dayandıqdan sonra Cənubi Qafqazda sülh istiqamətində hansı proseslər gedəcək və bu proseslərdə Azərbaycan hansı aktor rolunu oynayacaq onlardan danışdıq.